Çox hörmətli Regional İnkişaf İctimai Birliyinin kollektivi, əziz gənclər, dəyərli tərəfdaşlar, sizi uğurlu layihələri ilə cəmiyyətə və insanlara faydalı olmağın əsl örnəyini yaradan İctimai Birliyimizin yaradılmasının 10 illiyi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Düz 10 ildir ki, siz bu təşkilatın fəal üzvləri kimi sosial təşəbbüslərin təşviqində, vətəndaş fəallığının artırılmasında və həssas qrupların dəstəklənməsində mühüm rol oynamaqdasınız. Bu müddət ərzində fəaliyyətimiz göstərdi ki, davamlı inkişafa infrastrukturun inkişafı ilə yanaşı, insan kapitalına qoyulan sərmayə ilə nail olmaq mümkündür. Xüsusilə qadınların və gənc qızların gücləndirilməsi istiqamətində həyata keçirdiyiniz layihələr regionlarda yeni liderlərin formalaşmasına, onların rəqəmsal və sosial bacarıqların inkişafına da ciddi töhfə verməkdədir. Bu təşəbbüslər qadınların cəmiyyət həyatında daha da fəal iştirakına və qərarvermə proseslərində söz sahibi olmalarına stimul yaradır. Ailə institutunun möhkəmləndirilməsinə həsr olunmuş festivallar, maarifləndirici görüşlər və sosial kampaniyalar milli dəyərlərimizin qorunmasına, sağlam həyat tərzinin, eləcə də ekoloji düşüncənin təşviqinə xidmət etməkdədir. Bu tədbirlər ailələr arasında həmrəylilik və sosial məsuliyyət hissini gücləndirməyə də xidmət edir. Uşaqların iştiraki və inkişafı sahəsində isə reallaşdırılan forumlar, hakatonlar, yay məktəbləri və erkən inkişaf layihələrini də xüsusilə qeyd etmək istərdim. Bu təşəbbüslər onların öz fikirlərini sərbəst ifadə etməsinə, təşəbbüskarlıq və liderlik bacarıqlarının formalaşmasına imkan verir. Eyni zamanda rəqəmsal platformaların yaradılması və innovativ yanaşmaların tətbiqi də göstərir ki, təşkilat öz fəaliyyətində müasir çağırışlara çevik və sistemli şəkildə cavab verir. Bu illər ərzində getdikcə möhkəmlənən birgə əməkdaşlığımız da sübut edir ki, dövlət qurumları və vətəndaş cəmiyyəti institutları eyni məqsəd naminə çalışdıqda daha dayanıqlı və əhatəli nəticələr əldə olunur. Bu tərəfdaşlıq modeli sosial sahədə effektivliyin əsas şərtlərindən biridir. Əminəm ki, Regional İnkişaf İctimai Birliyi qarşıdakı illərdə də sosial təşəbbüslərin, inklüziv inkişafın və vətəndaş həmrəyliyinin gücləndirilməsində öz töhfəsini verəcəkdir. Bir daha sizi bu əlamətdar yubileyiniz münasibəti ilə təbrik edir, daha böyük nailiyyətlər, daha böyük uğurlar arzulayıram.